Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir neçə gün əvvəl zəlzələdən əziyyət çəkənlərə öz maşını ilə yardım aparması ilə gündəmə gələn Sərvər Bəşirli Türkiyəyə göndəriləcək. Oxu24.com Qafqaz infoya istinadən xəbər verir ki, Sərvər Bəşirli növbəti dəfə yardım aparan zaman həmin məkanda Türkiyəli iş adamları ilə görüşüb. Türkiyə-Azərbaycan iş adamları və sənayeçiləri İctimai Birliyinin sədri Hüseyin Büyük Fırat həmyerlimizə bildirib ki, o, Türkiyənin Adıyaman şəhərində yardımla bağlı işlərdə iştirak edə bilər. Məlumata görə, Adıyamanda Azərbaycandan göndərilən yardımların paylanması ilə bağlı mərkəz yaradılacaq. Sərvər qardaşımızı da 1-2 gün içərisində orada çalışması üçün göndərəcəyik. Qeyd olunur ki, Sərvər Bəşirli daha əvvəl Anadolu Agentliyinin müxbirinə verdiyi açıqlamasında Türkiyədə zəlzələ bölgəsinə gedib könüllü olaraq yardım etmək istədiyini bildirib.